bütün canlılar üçün təbii doğuş var. Ancaq normal doğuş normal olduğu təqdirdə yəni biz qəbul edirik. Yəni zaten keyseriyyət doğum acil doğumlar üçün lazımdır. Ekstra bir durum olduğu təqdirdə qadının cift gəlişi olanda, ciddi bir qanaması olanda, ağır preeklamsiyası olanda, belə ciddi bir problem və yaxud da dölün pozisyon problemi olanda, məsəl üçün dölün köndələn gəlişidir, qarşı sağrı gəlişlərdir, sağrı gəlişi artıq protokoldan çıxır və sağrıda da doğuş edirdik. O zaman bəli biz ana və döl üçün bir təhlükə olduğu təqdirdə zaten biz keyseriyyət doğumu seçirik. Amma keyseriyyət doğum olmayan vaxtlara qədər hamı doğurdu normal doğumdan. Doğuşun gedişatında bir problem yaranmayacaqsa zaten hamı normal doğa bilər. Amma siz birinci uşağı təbii doğum eləmişsiniz, ikincili keysəriyyə doğum arzu olan deyil bu. Məsələn, mən belə qadınlar gəlir deyib ki, mən 2 dənə doğuşum tərbiyə olmuşdu, üçüncü yenə hər şey yaxşı doktor, baş gəliş, məni götürdülər, kesir aldılar. İndi orada baxmaq lazımdır. Bəzən həqiqətən də